Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Paşinyanın Rusiyaya karşı attığı adımları Ermənistanın itirilməsi ilə nəticələnə bilər. Konkret az xəbər verir ki, bunu erməni siyasi ekspert Tatavik Arapetyan deyib. Paşinyanın bəyanatları məndə belə bir təsirat yaradır ki, Ermənistanın baş naziri ya şuurlu ya da şuursuz olaraq vəziyyəti gərginləşdirir. O ya Avropa Birliyinin missiyasının mənasını anlamır ya da ölkəmizi ziddiyyətlər platformasına çevirməyə çalışır. İstənilən halda bu çox təhlükəli tendisiyadır və nəticələri dağıdıcı ola bilər. Artıq təhlükəsizlik baxımından çox çətin və həssas durumdayıq, deyə ekspert bildirib. Ekspert Paşinyanın Avropa Birliyinin mülki missiyasını kollektiv təhlükəsizlik müqaviləsinin təşkilatının qüvvələrini müşahidə missiyası kimi şərh etməsinə də toxunub. Bu gərginlik yaratmaqdan başqa heç bir fayda verə bilməz. Ermənistan rəhbərinin niyə ölkəmiz ətrafındakı vəziyyəti daha da çətinləşdirməyə çalışdığı həqiqətən də bəlli deyil. Biz ölkəmizi ziddiyyətlər meydanına çevirə biləcək addımlara dözməməliyik. Bu, dövlətçiliyimizi itirmək kimi ciddi risk yaradacaq məcaraya çevrilə bilər. Ümid edirəm ki, Paşinyan bu absurd fikri bir daha təkrar etməyəcək. Amma təəssüf ki, bu məsələdə nikbin olmaq özünü doğrultmur.